ki, biz 7 dənə gül almışam, 50 manat pul vermək lazımdır. 50 manat borclu almışam. Özü də bu, mən Almarket var içində. Onun həmdəvərini göstərdim. Mən evdə deyir, danışır mənə, deyirəm, axı oralarda gül dükanı yoxdur. Gül dükanı sentrdə 2 dənə yerdədir. O şimdi yenə də özümdən şübhəli də gəldim, dedim, bəlkə dipçək gülüdür, nədir, bəlkə başqa bir şey. Dükanları, nə bilim, dəlləyi gezdim, moşka deydim. Dedim, ona indi ola bilər də pul srosun lazım olub, kimdənsə istəyib. Prosta istiqamət verir ki, orada. O şimdi heç kim. Sonra o sentrdəki gül dükanlarına deyir, amma borcu olan var sizə 50 manat, belə, hələ, yoxdur, biz nəqd işləyirik, nisiyəbə eləyir. O şimdi hərləndi, fırlandı, əmələ gəlmədi, sakitləşib oturdu da, daha tapamadım. Üstündən bir neçə gün keçdi, xalası görür yuxuda. Yenə də eyni motiv, yəni başqa-başqa yuxulardır, düzdür, bacıdılar, amma başqa-başqa yuxulardır. O da deyir ki, biz şey, borcum qalıb, 7 dənə gül almışam, 5 gül birdir, 2 gül birdir. Yəni rəngləri də, yəni ki, onun pulunu. Burada o Elşad var, o kör oğlan, o namaz oxuyan uşaqdır. Bir gün gəlib oturub burada elə çay içirdi, birdən yoldaşım qalır ki, belə bir yuxu görürük də. Bu şimdi danışdı ona ki, biz Halıqazıya belə. Dedi, vallah bilmirəm nə olan şeydir. Düz soruşun, belə eləyən, ha, deyir, eləmişik olar, alınmır. Bu Həzəsən var, axund şeydəki. Gedir evə, zəng eləyir onu. Deyir, ay, biz Halıqazıya beləsinə də bir şəhid ailəsidir, belədir, hələdir. Biz belə bir şey görürlər yuxuda. Gic olub qalıblar da. Məni bilirlər ki, uşağın 50 manat borcu var. O şimdi, şey, Həzəsən qayıdır ki, hələ naxadır telefon. Biz gül, yuxuda gül, həyatda balıq deməkdir. Soruş gör, balıqla nə əlaqələr var? Bəs uşağın zadın beləsinə, ölçünə. Şimdi bu da zəng elədi bizə. Hələ balıq deyən kimi, bu akvarium balığını gördünüz aşağıda. Deməli, haradasa sentyabrın 14-ü idi, 12-si idi, neçəsi idi. O akvarium 7 dənə balıq aldı götürdü yəqin motoru, nasosu, nə bilim içinin o bezəkləri, daşı, kəsəyi, ayın 29-u bacısının ad günüdür. Ona hədiyyə. Sən demə, bu bunu şey eləyib, deyib maaşda 50 manat verərəm də sənə. 2 dənə akvariumdur, 7 dənə balıqdır, 5-i bir balıqdır, Tevnesiya. İkisi də şeydir, neondandır. Deməli, 5 bir balıqdır, 2 bir balıqdır. Yəni, sortları başqadır da, yəni demək sən, hər bir qazdır, ördəkdir, belə bir şey. Hə. Ay vay, Elməddin, tap gör bunu kimdən götürür. O da iş yoldaşlarına da haradasa 2 ay olan idarəsində işləyib böyükdə. O da öz dostlaşına ilə zad abi, bəs bu akvarium nə məsələdir? Dedilər, bəs Elçindən götürür. Həmin dostundan. Ay Elçin, gəl stana qoy. Gəl bura görün bala. Ay nə məsələdir? Deyir, Halıqazıya belə demişdi maaşda. Deyir, gedib onu halallıq eləmişəm. Dedim, yox. Mən də Elçini başa saldım ki, bala, mənə getməlisən qəbir üstünə. 3 dəfə halallıq ver bərkdən. Sən deyəcəksən, mən eşidəcəm, Nahid də şahid olacaq yanımıza. Yəni ki, görsün ki, şey, o, bu. Daha gəlmədi yuxarı xəbər. Yəni, düz deyə pul almadı, halallığını verdi, şey elədi, həll elədi.